Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Biz hökumətin dediyi rəqəmdən 10 qat artıq ərazini itirmişik. Konkret AS erməni mediasına istinadla xəbər verir ki, bunu Ermənistanın ikinci prezidenti Robert Koçaryan deyib. O, Ermənistan rəhbərliyinin təqdim etdiyi rəqəmlərdən 10 qat artıq ərazi itirdiklərini açıqlayıb. Hökumət etiraf edir ki, 40 kvadrat kilometrdən çox ərazi düşmənin nəzarəti altına keçib. Biz təkcə bu 40-45 kvadrat kilometrlik ərazini itirməmişik. Biz ondan 10 dəfə artıq ərazini Azərbaycanın nəzarətinə vermişik, Koçaryan deyib. Eks-prezident Azərbaycan ordusunun Basar-Keçər Aras istiqamətində irəlilədiyini, ermənilərin Naxçıvanla sərhəddə böyük ərazini itirdiklərini bildirib. İPS vasitəsilə sərhədləri müəyyən eləmək ona gətirib ki, Azərbaycan ordusu ehtimal edilən sərhəd xəttindən daha da içərilərdə yerləşib. Ermənistan tərəfi sərhəddən 500 metrdən tutmuş 1,5 kilometrdə geri çəkilib. Bu təkcə Vardinsaras sahəsində olmayıb. Biz hələ 44 günlük müharibədən öncə Naxçıvanla sərhəddə böyük ərazilər itirmişik. Onların mövqelərindən bizim mövqelərə dək olan ərazilərə də biz nəzarət etmirik deyə Koçaryan əlavə edib.